Suriyadan 3 kadın ve 13'ü uşaq olmaqla daha 16 vətəndaş Azərbaycana repatriasiya edilib. Artıq həmin şəxslərin Sosial Xidmətlər Agentliyinin müvafiq sığınacağında rehabilitasiya prosesi həyata keçirilir. Onlara lazımi psixoloji dəstək göstərilir. Əməkdaşımız Elmira Seyfəddin qızı ölkəmizə qaytarılan Azərbaycanlılarla həm söhbət olub. Elə bilirdim ki, Türkiyə gedirik. Getdik, ondan sonra Türkiyə getdik İstanbul'a. Oradan da bir grup adamdan keçdik Suriyaya. Oğlanlar götürürdülər, əskərliyə aparırdılar. Ya yani əmrinizi türməyə qoyurdular, ya əskərliyi seçirdin, ya da ki türmədə qalmağı. 2015-ci ildən Suriyaya gedən Osmanın acı taleydi bu. Ömrünün ən saf illərində müharibələr qoynuna atılıb. Valideyninin atasının səhv qərarı ona ağır travmalar yaşadıb. Vətəninə isə tək qayıdıb. Bütün ailə üzvləri Suriyadadır. Anası düşərgədə, atası isə əsirlikdə. Burada isə 7 ildir görmədiyi nənəsi ona qucaq açıb. İşitdən qurtularaq gələn tək Osman deyil. Aralarında 3 yaşından Suriyaya aparılan da var. Böyük faciənin balaca şahidi. Qorxuruq, bomba atırlar, biz bu tərəfə gedirik. Ancaq bombalayırdılar olayı, orayı. Maşınlar gətirdilər ki, kim müxəyyəmə gedir hola. Sonra da biz getdik hola. Holdan da istədiyim getmək Azərbaycana. Orada zülm eləyirdilər, qadına götürüb vuruldular belə. Leyla, Ayşə və Fatimə. Saf üzləri niqabın altında gizlənib, amma xəyalları sərhəd tanımır. Biri dizayner olmaq istəyir, digəri rəssam. Leyla isə heyvanlara sevgisindən baytar. Mərhəməti hələ ölməyib. 6 yaşından mərhəmətsizliklər içində böyüsə də. Etapqada olanda biz atam dünyasını dəyişdi. Əvvəl vaxtı biz dayımla qaldıq biraz. Dayım baxırdı bizə. Ondan sonra bizə ayrıca ev verildi. Biz də kənd tərəfdə ayrıca evdə qalırdıq. Ondan sonra oranda başladılar yaxınlaşmaya kafirlər. Bizi oradan çıxartdılar, getirdilər bir evə. Bütün bu faciələrdən soyuqqanlıqla bəhs etmələri yəqin sizi də dəhşətə gətirir. Sanki heç nə olmamış kimi. Geriyə qalan isə onların travmalarıdır. Atalığım dedi, gəlin Türkiyəyə, mən Türkiyədəyəm. Biz gedəndə avtobustan düşəndə hər şey olmuşdu. Yəni, biz gözümüzü açdıq, baxdıq hər yerdə. Yəni, silahlı insanlar belə. Dedi, nə olur? O da deyir ki, siz Suriyadasınız. Biz neçə dəfə qayıtmaq istədik. Dedi, yox, qayıtmayacaqsınız, bizə izin verməyə qayıtmaq, hətta xrəniklər də qoymaq istəyirdi ki, biz anam qaçmasın. Atalığım yanımızda deyildi, onu tutdular. Sonra anam da qaçdı, yəni qaçmaq istədi. Son repatriasiya prosesində ölkəyə 16 nəfər gətirilib ki, onlardan 3-ü qadınlardır. Qorxulu yuxu kimi taleyləri olan. 36 yaşında 6 uşaqla ölkəyə qayıdan qadını görürsüz qarşınızda. 4 uşağı bir həyat yoldaşından birini digər həyat yoldaşından dünyaya gətirib. Biri isə yoldaşının ərəb qadından olan uşağıdır. Tapqada olduğum zaman yoldaşım dünyasını dəyişdi o zaman. Artıq o zaman 4 uşağım var idi. Yoldaşım dünyasını dəyişəndən sonra da yəni dul qadınları Makar deyilən yəni bir yerdə yəni orada yaşayırdıq. O zaman yəni çətinliklər çox idi. Yəni hər kəs yəni bəzən eşidir ki, gedənlər falan olubdur. Amma yəni hər kəsə yəni nəsib olmurdu yəni çıxmaq oradan. Bu 16 nəfər üçün də o qorxular geridə qaldı. Hazırda onların hamısı sosial reabilitasiya prosesinə cəlb olunub və ilkin qiymətləndirmə prosesləri aparılır. Onlar üçün o fərdi inkişaf planı tutulduqdan sonra ailələr müəyyən prosedurlara əməl etməklə əvvəldən yaşadıqları ailələrə geri qaytarılırlar, yəni təhvil verilirlər və bu sosial reabilitasiya prosesi artıq ailə daxilində aparılır. Bu dövrdə onların təhsilinin bərpa olunması və təhsilə cəlb olunması məsələləri aktuallaşır. Onların təzədən psixoloji reabilitasiya prosesi, çünki ağır travmalar almış uşaqlardırlar, bəzilərin onların psixoloji reabilitasiyası bir ildən artıq çəkir. Hazırda Sosial Xidmətlər Agentliyi bu prosesi 153 ailədə həyata keçirir. Ümumilikdə isə bugünə qədər ölkəyə bu kateqoriyadan olan 409 nəfər repatriasiya olunub ki, onlardan 380 nəfərini az yaşlılar təşkil edir. Elmira Seyfəddin qızı Rizvan Əkbərli, Anar Ağazadə, İTV Xəbər.